Aziz dostlar, bir realıda çetişmeyle oldu. O da abiyetli sabahtan oldu. Ad günümüzü burada qeyd edirik. İldir 60 yaşı qeyd eləmişdik. Bu gün də, bu ildə 61 yaşı qeyd edirik. Bu qapıcığın zirvəsini də yerə verdik, gedik. Qaldı bu şamlarımızın yanmamağına. Bura yüksəklikdir, 4000 metrdir, yandıra bilmirik. Yanır keçir. Ona görə də siz təsəvvür eləyin ki, buradan alov yanır da belə deyək. Elə mi? Təbrik edirəm. Anasını sağ eləsin. Təbrik edirəm. Qapıcığın anasını ağlatdıq. Hep burada da saz çanırıq. Saz. Bununla da damğamı vurdu. O beyləsini hamısı zəngəzi topuqlarımızdır. O beyləsini. Duman, çan. Kameraman qardaş Emin qardaşımızdır. Başıdan gəlib. Qonağımızdır. Dağçıdır, alpinistdir. Çox sağ ol, əmi. Bizim iştirakımızla bu tortu kəsdirik. Birini de bu yana kəsədik. Üç kusur. Allah. İndi özümüz özümüzü əl çalırıq da. Alo. Təbriklər bir daha. Tamam.